Astara'nın 21 yaşayış məntəqəsinin 12 min əhalisinin istifadə etdiyi yolda torpaq sürüşməsi yenidən aktivləşib. Sürüşmə Deqədi-Pəlikeş avtomobil yolunun rayonun Vənəşəkəş Ağ Körpü kəndlərindən keçən hissəsində qeyd alınıb. Avtomobil yolunun Astara'nın Baxşoba kəndindən keçən hissəsində təhlükəli vəziyyət yaranıb. Eyni 3 metr olan yol 10 metrədək dərəyə doğru sürüşüb. Sürüşmə zolağı 40 metrlik məsafəni əhatə edir. Çəkəklikdir də, qış aylarında yağış, qar olur, çəkir də. Yağış yağdı, bunlar bizi başlayır sürüşməyə gedir. Təhlükədir də, gəlir, rast gəlir birbirinə yolda neynəsin, hara geçsin, dərəyə salsın maşını. Əlbəttə ki, yol dağılanda, bərbad olanda sürücülər üçün çətinlik yaradılır. Buna görə də maşınlar da dağılır. Hazırda biz Astara'nın Vənəşəkəş kəndindəyik. Burada sürüşmə və çökmənin əlamətləri asfalt yolla yanaşı yamaclarda da açıq aşkar görünməkdədir. Bu proses yağışlı havalarda daha da aktivləşir. Ərazidəki sürüşmənin yaratdığı çətinliklər yaşayış evlərindən də yan ötməyib. Qopub tökülən torpaq kütləsi bəzi evlər üçün real təhlükə olaraq qalır. Yuxarı hissələr sürüşür, məcbur olur, yolda sürüşür. Evdə də elə sürüşmələr olur, həyətdə də olur. Deqədi-Pəlikeş yolunun Ovala kəndindən keçən hissəsində isə gördüyünüz kimi müəyyən bir ərazidə yol tamam dağılıb, hazırda ora yeni yol yatağı döşənir. Yol İstismar İdarəsinin ağır texnikaları və canlı qüvvəsi əraziyə cəlb edilib. İşlərin sabah yekunlaşacağı bildirilir. Məhəmməd Rzayev, Şahin Mirzəyev, Astara.